Dünyanı narahat edən və həll olunması labid olan məsələlərin dəyişməz müzakirə məkanı Münxen Təhlükəsizlik Konferansı bu il daha kritik mövzular ətrafında cərəyan etdi. Müharibələrin artdığı və yeni münaqişə ocaqlarının yarandığı vaxtda uğurlu siyasəti ilə seçilən daha sabit ölkələr konferansda mərkəzi mövqe ilə seçildi. Söhbət yeni dünya düzənində üzə çıxan güc, kommunikasiya, enerji mərkəzlərindən, həmçinin qlobal problemlərlə bağlı kimin daha davamlı həllər təklif etdiyindən gedir. Belə bir vaxtda konferansın təşkilatçılarının şəxsi dəvəti əsasında Azərbaycan Prezidentinin bütün bu proseslərdə mərkəzi iştirakı bu ilki tədbiri bizim üçün daha xüsusidir. Konferans çərçivəsində reallaşan intensiv təkbətək görüşlərdən də təxmin etmək olar ki, Azərbaycanın hazırki qlobal mövqeyi böyük maraq doğurur. Bu yeni təcrübə və modellə daha yaxından tanış olmaq, həmçinin müxtəlif səpkili yeni əməkdaşlıqlara meyil açıq aydın hiss olundu. Biz hər halda bu görüşlərin gündəliyinə baxsaq görərik ki, həm ölkəmiz üçün vacib olan məsələlər, həm də qlobal, regional əhəmiyyəti olan məsələlər müzakirə olunub və bu görüşlərdə də diqqəti cəlb edən məqam onunla bağlıdır ki, bu görüşlər məhz qarşı tərəfin istəyi ilə, xahişi ilə baş tutub. Və bu məqamlar istər, yəni Prezident İlham Əliyevin şəxsi dəvət əsasında konfransa getməsi və eyni zamanda müxtəlif dövlətlərin, beynəlxalq korporasiyaların, qurumların şəxsi xahişi ilə, istəyi ilə onlarla görüş keçirməsi hər halda onlara xəbər verir ki, ölkəmizin beynəlxalq münasibətlər sistemində, dünya siyasətində rolu, nüfuzu xeyli artıb. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin aparıcı məsləhətçisi Mətin Məmmədli bu uğuru 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycanın yaratdığı reallıqla əlaqələndirir. Ekspertin sözlərinə əsasən, beynəlxalq ictimaiyyət qalib Azərbaycanın mövqeyi ilə maraqlanır. Qlobal arenada isə bu uğur Prezident İlham Əliyevin adı ilə bağlı olduğundan onun həmkarları arasında şəxsi nüfuzu bugün ən yüksək səviyyədədir. Münxendə müşahidə olunan əsas tendensiyalardan biri də COP29-un ev sahibi kimi Azərbaycan olan diqqəti idi. Demək olar ki, konferans çərçivəsində dövlət başçısının keçirdiyi bütün görüşlərdə qarşı tərəfin təmsilçiləri sammit üçün bütün mümkün dəstəyi göstərməyə hazır olduqlarını bildirdilər. Onlar pre-COP müddətində Azərbaycana səfər etməkdə maraqlı olduqlarını və məmnuniyyətlə təcrübə mübadiləsinə hazır olduqlarını vurğuladılar. COP29-un həyata keçirilməsi Azərbaycanın belə bir möhtəbər böyük beynəlxalq tədbirə ev sahibliyi etməsi və s. məsələlər də müzakirə olunub və Azərbaycan Prezidenti ümumiyyətlə Münxen Təhlükəsizlik Konferansında iştirakı hesab edirəm ki, Azərbaycanın son illərdə artan nüfuzunu, ölkəmizin artan nüfuzunu, rolunu təcəssüm etdirən bir faktor və hesab edirəm ki, beynəlxalq ictimai rəydə də bu fikir belə qəbul olunub, yəni bu faktor belə qəbul olunur. Münxendə konferans çərçivəsində reallaşan təkbətək görüşlərin qarşı tərəfin müraciətləri əsasında keçirilməsi özlüyündə çox müsbət aldı. Bu, o deməkdir ki, qlobal siyasəti, enerji və logistika mərkəzlərini təyin edən və tənzimləyən aktorlar Azərbaycanla müzakirələri labüd sayırlar. Xüsusən də enerji məsələsində. Enerji mənbələrinin diversifikasiyasına nail olmaqda israr edən Avropa üçün Azərbaycan dəyişilməz olaraq ən unikal variantdır. Münxendə olduğumuz müddətdə xarici ekspertlər bunu birmənalı olaraq təsdiqlədi.